1996-cı ildə yazılmış və elə yazıldığı ildə ən yaxşı roman mükafatını almış Qrib Mail əsərinin həqiqi hekayəsini bilirsiniz. George Stinney Jr. ABŞ-da 20-ci əsrdə öldürülən ən gənc insandır. O, hələ 14 yaşında ikən elektrik sütuna bağlanılıb və edam edilib. Məhkəmə vaxtı öldürüləcək ana qədər əlindən incil saxlayıb günahsız olduğunu bildirilən Stinney, Betty adlı 11 yaşlı və Mary adlı 7 yaşlı qızın ölümündə günahlandırılmışdı. Səbəb isə hadisə zamanı Stinney'in onların öldürüldüyü evin yaxınlığında olması idi. Onun məhkəməsindəki bütün jurilər ağdərili idi. Məhkəmə zəmi 2 saat çəkdi və tərəddüdsüz şəkildə 10 dəqiqə ərzində ölüm hökmü verildi. Ailəsi ilə görüşmək isə daha əvvəl qadağan olunduğundan, o 81 gün öncə ailəsini görə bilmədi. Yaşadığı yerdən 80 kilometr uzaqlıqda keçirilən məhkəmədə onu müdafiə etməsi üçün heç bir vəkil təyin olunmamışdı. Məhkəmə bitdi, qərar verildi və başına 5380 volt elektrik verildi. Stinney əzablar içərisində öldü. Ölümündən 70 il sonra Cənubi Karolinadakı bir hakim tərəfindən onun günahsız olduğu sübut olundu. Qızların öldürüldüyü alət 19 kiloqramdan ağır idi və buna görə də Stinney'in onu qaldırması qeyri-mümkündü. Bundan əlavə, iki qızı öldürəcək qədər sərt vurması üçün lazım olan güc də Stinney'də yox idi. Sadəcə qaradərili olduğu üçün bütün günahlar üzərinə atıldı və hələ 14 yaşındaykən edam edildi. Stephen King Stinney'in hekayəsini eşidəndən sonra çox təsirlənir və 1996-cı ildə Yaşıl Yol, Green Mile əsərini yazır. 1999-cu ildə isə hamının tanıdığı eyni adlı film çəkilir. IMDb-də 492.188 izləyicinin səs verməsi ilə 10 baldan 8.5 bal almış bu film ən yaxşı film, ən yaxşı aktyor, ən yaxşı ekranlaşdırılmış ssenari və ən yaxşı film musiqisi mükafatlarına layiq görülmüş. Green Mile kitabını oxu və filmini izlə. Yaxşı kitablar oxuyun, yaxşı filmlər izləyin.